Xəbər verdiyim kimi, Xankəndində Azərbaycan polisləri oğurluqla məşğuldur. Mən videoları, faktları da bunun əvvəlki videolarda göstərmişdim, təqdim etmişdim. İlham Əliyevin gözünə soxmuşdum, o isə kör olub, qammazlığa vurub özünü və heç bir tədbir görməmişdi və məsələləri örtbas etmişdir. Hətta bu oğurluq hadisələri ilə bağlı polislər arasında atışma da olmuşdu. 2 polis Abid Mustafazadə və Ramiz İsmailov ana adlıb digər bir polis tərəfindən güllələnib öldürülmüşdü. Onların önüm barədə Daxili İstihbarat Nazirliyi özü də açıqlama vermişdi və hadisəni təsdiqləmişdir. Lakin həmişə olduğu kimi Daxili İstihbarat Nazirliyi polis özbaşnalığının və Xankəndindəki polis oğurluqlarını öz üzərindən atır. Daxili İstihbarat Nazirliyinin mətbuat xidmətinin rəhbəri Elşad Hacıyev şəxsən mənə yazıb bildirib ki, bəs mən polisa qarşı qərəzliyim. Əslində Xankəndində oğurluq hadisəsi olub, bəli, lakin bunu polislər deyil, Fövqəladə Hallar Nazirliyinin işçiləri eləyibdi. Niyə Fövqəladə Hallar Nazirliyindən danışmırsan? Mən məsələnin əslini araşdırdım və həqiqətən də Elşad Hacıyev doğru deyir. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları İndi adlarını çəkəcəyəm. 8 nəfər Xankəndindən qaydarkən yolda posta tutulublar. Məsələ mənim mənbələrim tərəfindən öz təsdiqini tapdıqdan sonra Qayıd Beyşat Haciyevaya yazdım ki, bəs yaxşı, Fövqəladə Hallar Nazirliyinin əməkdaşları Xankəndindən qaydarkən oğurluq üstə tutulubsa, nəyə görə Daxili İşlər Nazirliyi bunu açıqlamır, ictimaiyyətə bildirməyibdi? O susdu. Deməli, Fövqəladə Hallar Nazirliyinin Xankəndinə ezam olunmuş əməkdaşları Adam Səlifov, Elçin Yaqubov, Ramin Khudashov və digər 5 nəfər saxlanılıblar. Xankəndindən geri qaydarkən posta tutulublar. Oğurluq edən Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarından isə izahat alınıb, sonra sərbəst buraxılıbdı. Araşdırılma getdiyi bildirilir. Kəmaləddin Heydarov, boynunu yoğunlatmaqla məşğulsan sənə. İlham Əliyev sənin boynunu yerə çoxum ki, Kəmaləddin Heydarovu yenə vəzifədə saxladın. İlham Əliyev, Kəmaləddin Heydarov, Vilayət Əvəzov, bu sizin işçiləriniz sizə baxıb nə tərbiyə götürəcəkdi? Siz oğurluyursunuz, onlar da barı deyir, biz də oğurlayaq. Amma onlar sizlərdən bir az abırlıdılar, həyalıdılar. Siz Azərbaycan xalqının sərvətlərini oğurlamaqla məşğulsunuz. Onlar isə ermənilərdən qalan qabqacaq və sair götürüblərdə sizin oğurluqlarınızın yanına nədir ki? Hə, sizdən icazə almayıblar, xəbərsiz oğurlayırlar. Güya siz Azərbaycan xalqından oğurlayanda icazə alırsınız, xəbərdar edirsiniz. Şərəfsiz yığını, hamınızı ifşa edəcəm. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.